Bu nədən danışır belə? O zaman mətbuatda deyildiniz, xatırlamazsınız. Bütün müxalif partiyaların şəhərin mərkəzində ofisi vardı. Və o zaman yarım azad mühit var idi. Bakının mərkəzində aksiyalar keçirilə bilirdik və bizimlə birlikdə o zaman böyük partiyalar Xalq Cəbhəsi, Müsavat və AMİP idi. O zaman Heydər Əliyev o işi elə tənzimləyirdi ki, ya... Burada özünün gözəl bir etirafı var. Sağ olsun, Kəramətdir dəqiqə o tutur orada. Bu üç partiyadan ikisi parlamentdə olurdu, birini buraxmırdı. Niyə tutaq ki? Şivesi adam özü etiraf edir ki, Heydər Əliyev bunlar eləyirdi. İstədiyin burax, istədiyin yox. 95-də bunu istəyir, buraxı bura. Məsələn, AMİP ilə bizi buraxırdı, Musavatı buraxmırdı. Ya tutaq ki, Musavat ilə bizi buraxırdı, AMİP buraxmırdı. Amma beynəlxalq rəyi nəzərə alırdı. Buraxırdı sözün dediyiz. Və... Kərəmət, halal olsun. Söz ustası da. Bəli, yəni icazəsi ilə də belə. Bilirsiniz necədir? Biz o zaman, məsələn, mənim birinci dəfə parlamentdə düşdüyüm seçkilərdə ümumiyyətlə proporsional siyahı idi. Partiyamızın da sədri Əbülfəz Elçibəy idi. Proporsional siyahı, başa düşürsünüz də bu nə deməkdir? Şəxsən mən seçilmirdim hardansa. Partiyanın siyahısı seçilirdi. Mən o siyahıda birinci idim. Yəni bircə nəfər seçilsə o mən olmalı idim. Yəni mənim orada seçilməyimdən təbii bir şey yox idi. O zaman əlbəttə ki, bu üç partiyanın şansları var idi. Hətta demokratik olsaydı biz üçümüz qalib gələrdik seçkilərdə. Hətta demokratik olsaydı qalib gələrdik. Öz etiraf edəcəyik o vaxtında. Nə demokratik, nə qanuni. Heydədir, kimisi bu onda veribdir. İndi səni Heydərli buraxdı parlamentə. Deyirəm nəyə görə? Əli, sən bu xalqa etiraf elə. De görüm, səni nəyə görə? Hansı şərtlə daxilində buraxdılar ora? Mən 2000-ci ildə türmədə yatırdım. Sən mandat al verəyəndə mən türmədə canım sürüyürdü. Qırısı daydım mən. Qapara türmədə. Siz bu yaramaz alçaq hərəkətlərinizi belə bəzəli sözlərini öz vaxt edə bilməzsiniz ki, de görüm, səni Heydər Əliyev 95-ci ildə, 2000-ci ildə hansı şərtlə buraxmışdı parlamentdə? Niyə ADP-ni buraxmadı? Niyə klasik Xalq Cəbhəsini buraxmadı? Niyə? Niyə başqalarını buraxmadı? Məhz səni buraxdı? Çünki sən daha çox satırmağa söz vermişdin. Və bu 30 ildə də verdiyin sözə davam edirsən, əməli, çirkin əməli edirsən. Amma o nə inirdi? O, əlbəttə, bizim qələbəmizə imkan verəcək qədər demokratik eləmirdi seçkini. Amma tam da ölkənin izolyasiyaya məruz qalmaması üçün legitim müxalifətdən, dünyanın tanıdığı, xalqın səs verdiyi müxalifətin üçdə ikisini buraxırdı parlamentə. Bəli, buraxmırdı. Dostlar, etiraf başa düşürsünüz siz. Adam özündə qamrı danışığını. Heydər Əliyev diktator o rejimin ömrünü uzatmaq üçün, dünyaya özünü demokratik göstərmək üçün bu gədəni özünə yamaq eləyibdir. Bu da həvəslə gedib yamaq olub ora. Mən də sizə dəfələrlə demişəm. Bu mənim sözüm deyil, dostlar. Bunu alimlər, sosioloqlar, politologiyadan kitablar oxusa görəcəksiniz ki, diktatura ilə istənilən əməkdaşlıq onun ömrünün uzadılmasına xidmət edir. Bu bir aksiomadır. Təkrar edirəm, diktatura ilə hər hansı bir formada əməkdaşlıq onun ömrünü uzatmağa xidmət edir. Bu nəyə bənzir? Elə bir ki, terrorçular kimlərisə misal üçün də bir kəndi alıblar girov, dövlət gedir terroru məhv eləməyə bəzi terrorçuları, başlayır onların danışığa, müəyyən güzəşlərə. Dostlar, terrorçu ilə danışıq kimi xeyirdir. Terrorçu ilə danışığa gedib, hər hansı bir razılığa gəlmək sizcə dövlətə xeyirdir, yoxsa terrorçuya? Təbii ki, terrorçuya, tamamilə doğru. Burada da diktatorla, demokratın danışığa getməsi kimi xeyirdir. Diktatora. Adam özü etiraf edir bu şeyləri. Bilərdi. Amma səsi biz özümüz alırdıq axı.